أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. فلعلك باخع نفسك على آثارهم إن لم يؤمنوا بهذا الحديث. إن لم يؤمنوا بهذا الحديث أسفا. إنا جعلنا ما على الأرض زينة لها لنبلوهم أيهم أحسن عملا. إنا جعلنا ما على الأرض زينة لها لنبلوهم أيهم أحسن عملا. وإنا وإنا لجاعلون ما عليها صعيدا جرزا. وشيما وسنه قرن بشر نيزه ايه وخذ اب ايه وين دخلت الله الله ايه خاطر بس ان شاء الله. أم حسبت أن أصحاب الكهف والرقيم كانوا من آياتنا عجبا. أم حسبت أن أصحاب الكهف والرقيم كانوا من آياتنا عجبا. إذ أوى الفتية إلى الكهف فقالوا ربنا ربنا آتنا من لدنك رحمة وهيئ لنا من أمرنا رشدا. فضربنا على آذانهم في الكهف سنين عددا. فضربنا على آذانهم في الكهف سنين عددا. صدق الله العلي.
اللهم صلي وسلم وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار صلوات إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما اللهم صل على أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي قال الحكيم في محكم كتابه الكريم اعوذ بالله من الشيطان اللعين الرجيم ولا تقف ما ليس لك به علم ان السمع والبصر والفؤاد كل اولئك كان عنه مسؤولا Sadaq Allah-u Aleyküm-ül-Azim Peygamber oldu. Peygamber'e selam olsun. Allahümme salli ala Muhammed Ali Muhammed Allah'ın selamı olsun siz aziz, değerli, mühterem Mescidimizin ehline, sesimizi işiten, bizi izleyen değerli, mühterem insanlara. Allah'tan diliyək etdiyimiz duaları, qıldığımız namazları, qəlbimizin dərinliyində olan o hacətləri rəva eləsin. Və Əhl-i Beyt əleyhimussalamların bir an belə sevgi, məhəbbətin qəlbimizdən almasın. Və Allah bu vəhdətimizi, bu birliyimizi, bu səmimiyyətimizi günü gününə daha da möhkəmləndirsin. İnşallah burada olan əzizlər, çöldə əruzda olan əzizlər, harada varsınız, biz adətimiz üzrə İmam Hüseyin əleyhissalamın xüsusilə bu 10 gün məclisində söhbətimizə başlamazdan öncə imama salam verib imamın balalarını və onun sadiq dostlarını, sirdaşlarını salamlayıb, sonra söhbətimizə başlayırıq. Bir çoxlarımızın dilində əzbər olan daimi namazda iştirak edənlər bilir ziyarətnamədə Əs-səlamu aleykə, ya Əbə Əbdillah, Əs-səlamu aləl Hüseyin, salam olsun su kənarında susuz şəhid olan adam. Əs-səlamu aləl Hüseyin və alə Aliyyibnil Hüseyin. Salam olsun Əlinin oğlu Hüseynə və alə Əvladil Hüseyin və Hüseynin balalarına və alə Əshabul Hüseyin və İmam Hüseyin əleyhissalamın o çətin günündə, çətin anında yanında olan. Bu dörd söz cümlədir ki, birlikdə inşallah həm imamın, həm balalarını, həm dostlarını salamlayam inşallah o qeyd etdiyim ayı ilə məclisimizə Allahın kəlamı ilə başlayaq. Ey kaş,
Biz də sizinlə olaydıq, hər birimiz bu sözləri deyirik. Amma bəlil insanı alə nəfsihi basirə. İnsanı özü tanıdığı kimi başqaları tanıya bilməz. Səni özüm tanıdığım kimi mən səni tanıya bilmərəm. Özümü mənə yaxşı insan kimi göstərə bilərsən, mən özümü sənə yaxşı insan kimi tanıda bilərəm. Amma həqiqətdə sən osan, mən buyam. Vallahi lalim. Bəlil insanı alə nəfsihi basirə. İnsanı özü tanıdığı kimi heç kim tanıya bilməz deyə biz bu günləri Quracan olmaqda məqsədimiz əsrlər boyu İmam Hüseyin əleyhissalamın əzadarlığı olur, təziyyəsi olur. Biz o əzadarlığın anım gününə toplaşmışıq, cəm olmuşuq. Və əgər baxmış olsaq, bizim ölkəmizdə Bibi Heybət Həkimə Xatun kimi, Rəhimə və İmam Muhammed Baqir əleyhissalamın övladları Şahzadə Qasim, İbrahim, Bülbülədə, Gəncədə və digər yerlərdə, xüsusilə Cənub bölgəsində Seyyid Süleymanın, İmam Musi Kazım əleyhissalamın nəslindən olan Mir Şükrullah, Mir Cahangir, məsul imamlarımızın övladlarının bu ölkəyə pənah gətirməsi bu xalqın, bu millətin ilə Əhl-i Beytlə bağlılığının bir göstəricisidir. Adamın bir çətin günü olanda bir qardaş evinə, qardaşa üst tutar. Bizim böyüklərimiz olub ki, məsələn, harasa gedəndə öz ailəsin qardaş bildiyi yerə əmanət qoyub gedib. Məhz Əhl-i Beyt əleyhissalamların balalarının da bizim bu ölkəyə üst tutması, deməli bizim xalqımızın, millətimizin içərisində əsrlər öncə Əhl-i Beyt sevərlər olub. Əhl-i Beyt əleyhissalama qəlbində eşq, məhəbbət bəsləyən bu dünənin, bu günün işidir. Biz elə bilməyək, bugün bu Binə qəsəbəsində, bu minbərdə öz şəxsimə deyirəm, mən nadan, mən qafil, mən günahkar, əli boş, üzü varə qurduyam deyə bu cəmaat toplanır. Sən elə bilməsən, gəlməsən deyə bu məsciddə olur, həyətdə və s. Bir zaman vardı, nə mən vardım, nə sən vardın. Nə bu mənbərdə mən vardım, nə izləyici, dinləyici qismində siz qardaşlarım, atalarım, analarım, bacılarım, heç birimiz yox idi. İndi varıq, amma bir zaman olacaq, heç mən də olacaq, nə sizdə. Amma İmam Hüseyn əleyhissalam və onun yar ənsarına, əshabına, o şəhidlərə məclis bizdən öncə də olub, bizim vaxtda da olub, ta qiyamətə qədər də olacaq. Ona görə bu sevgi məhəbbə bu xalqın fitrətində, bu əslində bu eşqin təzahürüdür. Dünya psixoloqları bir faciənin aşırı şəkildə, davamlı şəkildə qalması ilə insanın çox əziyyət çəkməsini barbar, bağırırlar, car çəkirlər. Amma İmam Hüseyin əleyhissalamı biz təhsil ilə şəhadətinə ağlamırıq, onun məzumiyyətinə ağlamırıq. Aşuradan özümüzə alacaq mesajlar, aşuradan bizə nələr qalıb deyə o barədə düşünməliyik. Məhz edə məhərrəmliyin mahiyyəti 10 gün ağlayıb, sinə vurub, bunlarla bitmir. Yəni, bu onun bir tərkib hissəsidir. Amma mahiyyət və əhəmiyyətinə biz nəzər salmış olsaq, dinin əgər qalması və dinin yaşanması üçün İmam Hüseyin əleyhissalam öz yarı ənsarından keçibsə, hər birimizin də bu yolda bir tövbəsi olmaqdır. Böyük ustadlardan, böyük alimlərdən biri deyil, hal-hazırda yaşayır. Ayətullah Vəhid-i Qorasanlı ağa, Allah dünyasını deyişən alimlərimizə rəhmət eləsin. Amin. Allah bərəkətli,
qiymətli mənalı ömür nəsib eləsin. Amin. Bir dəfə deyirdi ki, mən çox özümdən narazıyam. 98 yaşı 4000-dən çox hal-hazırda dərsdə eyni vaxtda qarşısında tələbə eləşir. Bəhs xaricində, dərs xaricində huşu, hədislər, ayə, bütün istidlal, istinbat yerində. Deyir, mən narahatam özümdən ki, bu dinin öndəri başçısı Peyğəmbər Salavatullah idi. Dinin təbliğinə görə onun dişin qırdılar. Dinin təbliğinə görə onun başına zibil attılar. Yolunun üstünə müəyyən gelməsinə mani olacaq tikanlar nələr. Amma deyir, mən hara getdim ayağıma qalxdılar, ayağıma durdular, əzizlədilər. Bu dinin təbliğində nə dişimi görən oldu, nə başıma kül tökən oldu, nə incidən oldu. Görürsən bəzən bir insana bir söz deyəndə, bir dəfə, ikinci dəfə deyəndə deyir, dedim, ikinci dəfəsindən xətirinə deyir. Deyir ki, məndən demək idi, bir dəfə dedim. Amma dərindən düşünmüş olsa, bu dinin öndərləri dinin təbliğində hansı cəfalarla qarşılaşırlar, üzləşirlər. O zaman biz doğrudan da onların həqiqi sirdaşı dostuyur, yoxsa yox, özümüz özümüzə verdiyimiz sualla baş-başa qalsan cavab tapa bilərik. Odur ki, İmam Hüseyn əleyhissalamın bu günləri bu məclisə toplaşmaqda məqsədimiz dünən qeyd etdim, bir daha əhdlərimizi təzələmək və Quran-ı Kərimin bir ayəsi ilə, İsra surəsinin 36-cı ayəsi ilə sözümə başlamışdım və elə o ayət-i şərifi ilə davam edirəm ki, وَلَا تَقْفُ مَا لَيْسَ لَكَ بِهِ عِلْمٌ İnsan bilmədiyi bir şeyin ardıca getməməlidir. Əgər belə bir söz var, bilmədiyin heç bir şey danışma. Bilmədiyin Peyğəmbər alı, Peyğəmbərə sələf alısın. Bilmədiyin heç bir şey danışma, bildiyin də hər şey danışma. Yəni, bilmədiyin bir şeyi danışsan, yalan ola bilər, böhtan ola bilər. Amma bildiyin də hər şey danışmalısan deyə belə bir şey də yoxdur. Ayət-i şərifədə buyurulur, وَلَا تَقْفُ مَا لَيْسَ لَكَ بِهِ عِلْمٌ Ey insan, bilmədiyin bir şeyin ardıca getmə. Bacarmadığın bir işi görmə. Bilirsən ki, bu işi görə bilməyəcəksən, söz vermə. اِنَّ السَّمَعَ وَالْبَصَرَ وَالْفُعَادَ كُلُّ اُولَٰئِكَ كَانَ عَنْهُ مَسْئُولًا Bilin və acaq olun. Həqiqətən, qulaq, göz, ürək, bunlar hamısı sahibinin etdiyi əməllərə, dediyi sözlərə görə cavabdehliyi daşıyır. Və soru-sual olunacaqlar deyə. Göz gördüyündən, qulaq eşitdiyindən. Əgər biri qeybət eləyirsə, sən qulaq asırsansa, deyəsən, mən danışmırdım ki, bir söz demirdim ki, qulaq yoldaşı olmasansa, əs-sakitü kəl-qail, sükut eləyən ilə danışan kimidir. Ona görə mümin qardaşın boynunda olan 40 haqqından biri də və yaxud da ki, elə xanımın öz rəfiqəsi, bacısının öz rəfiqəsi, bacısı boynunda olan haqqından biri budur ki, o olmadı bir yerdə əgər onun haqqında danışırlarsa, onun haqqını müdafiə etməlidir. Deməlidir, əgər sözü orada keçməzsə, həmin yeri tərk etməlidir. Odur ki,
İnne's-sem'a ve'l-basara ve'l-fu'ade. Bizim gözümüz de, kulağımız da, qəlbimiz də hamısı bunlardan sorğu-sual olmasın. Ona görə möhtərəm müsəlmanlar, əzizlərimiz, çalışaraq gözümüzün haqqını əda edək. Çalışaraq qulağımızın haqqını əda edək. Çalışaraq qəlbimizin haqqını əda edək. Çünki qiyamət günü bunların hər birindən biz cavab verməli olacaq. Və bu gün bizim aramızda burada cavanlarımız var. İbadət əhli olmayıb, amma imam məclisinə o eşqini götürüb gələn bacılarımız, qardaşlarımız, analarımız, atalarımız var. İnanın, bu bir mənəvi məclisdir. Və bu ayə bir də hədis deyib, sonra ilə sonda İmam Hüseyni olan eşqimiz barəsində danışacaq. Məhərrəmlik məclislərində bunu hamımız bilirik və hər dəfə vurgulamalı da özümə borc bilirəm ki, Ramazan ayında əgər söhbət, mənəvi qida söhbətdirsə, mübarək Ramazan ayından fərqli olaraq Mahi Mühərrəmdə əzadarlıqdır, rövzədir, sinədir, növhəl, mərsiyələrdir. Ona görə əziz qardaşımız, əzizimiz, fərqimiz, iftiharımız, Hacı Zahir əzizimizin o gözəl səsindən inşallah sizlər təki mən də faydalanacaq, sizlər təki mən də bu səsini müştəqam. Amma bu hədisin ətrafında biraz danışmaq özümə borc bilirəm. Peyğəmbər sallallahu buyurur ki, İnnəl Hüseynə misbahul huda və səfinətül nəcat. İmam Hüseyn əleyhissalam hidayət çırağıdır və nicat gəmisidir. Bu hədisi çoxlarınız əzbət bilirsiniz. İmam Hüseyn əleyhissalamın gəmisi məcazi mənada Kərbəlada susuz səhrada dayandı. Əslində, bizlər indi həmin o susuz səhralı olan gəmiyə minən insanlara gəlmişik. İnnəl Hüseynə misbahul huda və səfinətül necan. Aramızda dənizçi qardaşlarımız varsa, dənizdə işləyənlər və ya məlumatı olanlar, ailədən orada olanlar var, bilənlər. Mayakla sahilə çıxmaq üçün gəmi hava şəraitinə görə mayaqla istiqamət götürür. Məcazi mənada hədisin anlamında bizim mayaqımız, o istiqamət alacaq yerimiz İmam Hüseyn əleyhissalamdır və necə dəryadan, o fırtınalardan gəmi vasitəsilə insan çıxa bilər, İmam Hüseyn əleyhissalam da buyurur ki, həmin o gəmiyə bənzəyir. Kərbəlayı müəndada kimlər bir gecənin içərisində, bir neçə saatin içərisində o ali məqama buyruc ediblər. Və bugün bizlər də gəlmişik ki, o əhdimizi təzəliyək, inan ki, bir gecənin içərisində bir dua edilər. Dua nəticəsində Allahla o səmimi öz dilində, öz danışdığın kimi danışmaqla sən özünü bağışlanda da bilərsən və Allah səni bağışlayar, sən ali məqama da yüksələ bilərsən. Kümey duasında İmam Əli əleyhissalamın belə bir münacatı var. Əslində, İmam Allahla necə danışır, üslubun bizə öyrədir. Buyurur, İrhəmmən rəmsü malihi ərməcan. Allah, bağışda o qulluğu ki, o bəndövü ki, onun ümiddən başqa bir şeyi yoxdur. Yəni, mən deyim namazıma, namazda fikrim ora gedib, bir gün durmuşam, bir gün qılmışam, bir gün gecikmişəm, bir gün vaxtında qılmışam, bir gün orucun Allah istəyən təki deyil. Xumusuna gələndə verməmişəm, zəkatına gələndə verməmişəm, əmrimi məruf nəhiyəz mülkərə gələndə deyil özümü niyə pis edeyim ki, elə deməyim, elə qalsın deyə yanaşaraq hansı firu iddinin əmrinə
üsul etdiyi istənilən kimi bir sözlə buyurur irhamlar rəsulullahi ar-raca. Allah bağışla ümiddən başqa heç bir şey olmayan. Yəni yalnız və yalnız ümidin sənin rəhmətindədir. Əntə tərhamu mən ləm yətəzərra əli. Allah sən o varlıqsan ki, sənə yalvarmayanı bağışlayırsan. İndi mən bu gecə sevimli Hüseynimin məclisinə gələm, səhvimi başa düşəm, qəflətdən oyanam və üzrxahlıq edəyəm, məni bağışlamazsam, bir sözlə bu gecələr əf gecəsidir. Bu duanı ərəbi yadında qalsa ərəbi, qalması tərcüməsi yadında saxla. Qunutda da deyə bilərsən, səcdədə də deyə bilərsən. İstənilən harda, əgər yadına düşsə deyə bilərsən. Allahümmə innəkə afuvvun və tuhibbul affə fəafuni. Ay mənim Allahım, sən bağışlayan və mehirbansan və bağışlamağı sevərsən. Mən səhvimi başa düşmüşəm. Səndən üzr qahlıq edirəm, məni bağışla. Olur ki, İmam Hüseyn əleyhissalamın məclisində biz gəlmişik, ya Hüseyn deməklə, ləbbeyk, ya Hüseyn ki deyirsən, ha? Ya Hüseyn, mən səninləyəm. Amma doğrudan da çox çətindir. Çətinliyə düşəndə, dara düşəndə, o duada var, Allahümmə la təcəl musibətənə fi dininə. Allah bizim müsibətimizi dinimizdə qərar vermə. Yəni, dinimiz bizim müsibətimiz olmasın. Dindəki olan müsibət ən ağır və ən çətin müsibətdir. Bilirsiniz mi niyə ağır və çətin müsibətdir? Acı həqiqət də olsa, mən bunu buradan deyəcəm. Bu COVID dönəmində 2020-ci il 19-da ki başlamışdı, məhərrəmli yayıldı. Biz yaxın keçmişimizdən danışırıq da, o SMS-dən evdən çıxanda, qaydanda, məscidlərdə də o 50-50 say olanda, olur, indi burada dayandığı kimi təbii ki, istimai əsaşı qorunmaq üçün postpatrul xidmətləri, nəfərləri, əməkdaşları həmiş olub, indi də var. Biraz sayının çox olduğundan, biraz da o məlum məsələlər üzündən, orada səs gələndə biraz o xəbərdarlıq ünvanında ki, özlərinə məxsus səs olanda, gördüm, bir-bir ilə burada, bəzilərdir ilə burada üzr istəyirəm, ha? Yəni, mən bunu inciyərəkdən demirəm. Elə bu məsciddə ilə burada olan əzizlərdən, biri telefonun qulağına qoyur çıxır, biri ikisi gördüm, yavaş-yavaş ilə buradan məsciddə, axır mənbərdən özümü saxlaya bilmədim. Dedim, qardaşlar, gəl, aparmalı olsalar, birinci gəlib mənə aparacaqlar da, bu mən narahatım. Sən bu telefonu qulaq olur, bir-bir buradan niyə gelirsin? Ona görə bir çoxlarımız eyni kaş ol əmdə olaydım Kərbəlada, öləydim, qalaydım Kərbəlada. Mən demirəm, siz hamuz olursunuz, ya elə bu sözü mən də deyirəm. Amma həqiqətdə o olardım, olmazdım və bağlarım. İncimin, ha bu sözdən, qurban olaram. Allah da şahidimdir ki, mən bunu qərəz üzündən demirəm, nə də ünvanda demirəm. Amma bəzən biz dilimizdə bunu deyirik. Bəlkə də olsaydın, ünvanlı demirəm. Elə əvvəl başaqanlardan sən biri olardın. Məyər İmam Hüseyni qətlə yetirənlər kafirlər idi, yox. Alnı pinə bağlayanlar, müsəlmanlar, imamı tanıyanlar, Peyğəmbərin qucağında imamı görənlər, Peyğəmbər o 3-4 yaşında imam məhcidə daxil olanda sözünü, xütbəsini kəsib onun qabağına gedən, bunu özləri görən müsəlmanlar deyil deməklə imamı, imamı, balalarını qətlə yetirənlər. Ona görə Allah bizim axırımızı xeyirləsin. Allah axırımızı xeyirləsin. Ona görə
bizim ayet-i şerifiyə qaldıran inna sama'a vel basara vel fuada kullu ulaike an mesula. Gözümüz də, qulağımız da, ürəyimiz də, biz bütün bunlar hamısı qiyamət günü sorğu-sual olacaq. Ya Hüseyin, bir deyib ağlığı hər an demişəm. Eşidən bəxtə mübarək adıva can demişəm. Allah bu eşq-i Hüseyin ibn Əlini bizim qəlbimizdə, ürəyimizdə qoyan ata-analarımıza rəhmət eləsin. Amin. O elə arasında belə bir dil var, söz var ki, deyim var ki, İmam Hüseynin eşqi ana südü ilə insanı götürürlər. Allah o Hüseyinci analarımıza, xanım Zeynəb iffətli, şücaətli, qəhrəmanlı olan analarımıza rəhmət eləsin. Qalaları şərəfli, bərəkətli, dəyərli, qiymətli, mənalı ömür nəsib eləsin. Amin. Ya Hüseyin, bir deliyib aldığı hər an demişəm. Eşidən vəxtə mübarək aduva can demişəm. Çoxları sinini keçəndən sonra gəlmiş qapılar, aramızda tövbəkarlar var, 40 yaşında, 50 yaşında. Çoxları sinini, yəni çoxları yaşı keçəndən, yaşı ötəndən sonra sənin qapıva gəlmiş. Mən vəli cami fəda aldığa çoxdan demişəm. Dünən əziz qardaşım, əzlahir əzizim söylədi, 9 yaşdan ta 30 ildir İmam Hüseynin qapısındadır. Allah bu izzəti, bu cəlalı əlimizdən almasa, bilən əzizlərimiz bilir, mən bunu iftihar naminə demirəm. Amma həm də olsun Rəbbimizə 5-6 yaşımızdan ilə Quran oxuyaraq, imamın məclisinə gedərək, sinə vuraraq, 33 ildir Allahın verdiyi bu ömürdən imamın qapısındayıq. Amma inanın, inanın, bu bir ömür möhlətdir. Bu ömür, bu dünyada bizim sərmayəmizdir. O ticarətçilər bilər, maya əldən çıxandan sonra ziyana gedərsən. İnsanın ömrü də onun sərmayəsidir. Görsən bu sərmayəni necə xərcləyirsən, necə istifadə edirsən. İli-ildən, günü-gündən yaşa doldurca, mümkün bu sabah mən bu mənbərdə olmayayım. Allah eləməsin. Getdiyin yolda yol qəzasına düşərsiniz, sabah bura gələ bilməzsən. Yəni, bu ömür ki, Allah bizə bunu əmanət verir, ayağın üstündəsən, yeriyirsən, təmbəlli eləmə, səhlənkarlıq eləmə ki, hələ imamın ikinci gecəsidir, qabarda hələ bir 6-7 var, məlumdur əzizim. Ona görə bu gecələri, bu günləri qənimət bilər. Çoxları sinini keçəndən sonra gəlmiş qapıla, vəli mən canı fəda, ağlıma çoxdan demişəm. Bir kəsə sirrimi bu dəhridə bildirməmişəm. Tək sənə dərdimi, ey xüsru, qurban demişəm. Ey yaxşıların gözəli, başının tacı. Zindəgimdə sən üçün töhvi-i qabil yoxumdur. Yəni bu yaşadığım ömürdə müddətdə bir əməlim yoxdur ki, deyəm ağa, bunu elə sənə layiq bir şəkildə görmüşəm. Tək sənə dərdimi, zindəgimdə sən üçün töhvi-i qabil yoxumdur. Olanın təkcə canındır, sənə qurban demişəm. Yəni, az öncə qeyd etdiyim kimi, əməllərinizə baxsaq, inanın, özünüz də bilirik ki, Allah istədiyi şəkildə deyil. Müstəməndən üzü qarə, əli boş sinə dolu. Əlim əməldən boş, ürəyim dolu. Üzüm də qarə ki, Allah sən baxa-baxa mən nə qədər günah eləmişəm. Sən görə-görə mən nə qədər günah eləmişəm. Söz vermişəm, sözümü tuta bilməmişəm. Tövbə eləmişəm, tövbəmi dəfələrlə sındırmışam. Müstəməndən üzü qarə, əli boş sinə dolu. Nə olar? Bir gün olan qəbrü və mehman demişəm. Allah bu cəmə ərməyində ağamızı ziyarət eləməyi nəsib eləsin. Amin.
Dikmişəm gözlərimi mən də kərəmli əlövə. Çün gədalar belə şəhdən görər, ehsan demişəm. Sən elə bir ağasan ki, şahsan ki, sənin qafıva gələni əlboş qaytarmazsan. Bir ömr son sözümdür deyən sözümü qardaşıma təhvil verəm. Bir ömr bəzmə əzalda sənə dil darlamışam. Ağa, düzdə əməlim yoxdur. Amma harada adıva məclis qurulur, gedib mən də orada əyləşmişəm, ya sənə vurmuşam, ya diz vurmuşam. Bir ömr bəzmə əzalda sənə dil darlamışam, ürəkdən yanmışam. Vardı bir dərdim, onu diyyəsi giryan demişəm. Bir istəyim var, onu ağlaya-ağlaya demişəm ki, ağa, başımın üstündən əvvəl gecədə sən gələsən, bu təmənnanı əyan, cahilə pünhan demişəm. Ya bəzən olub ki, bu istəyimi, bu əməllərinin, əzadarlıqlarının qarşısında qəbrin ilk gecəsi mənim görüşmə gələsən, bunu bəzən aşkarda, bəzən də gizlin demişəm. Baxasan, gümüşü çeşmilə bəsündür Mövla. Ağa, gözün ucu ilə əgər mənə nəzər eləsin, baxsın, o mənim bəsdir, ola qurban, o gözəl alim imkan demişəm. Bəli, İmam Hüseyin əleyhissalamın eşqi budur, əzizlər. İnanın, Allah bu eşqi Hüseyinin əlini bizim əlimizdən, dilimizdən, qəlbimizdən almasın. Allah İmam Hüseyin əleyhissalama olan bu sevgini öldüyümüz günə qədər bir göz qırpımı belə bizim əlimizdən almasın. İnşallah, əziz qardaşım, azadlar. Devam ediyor. Yeah.